Elm və Təhsil Nazirliyi tərəfindən təhsildə inkişaf və innovasiyalar üzrə 6-cı grant müsabiqəsi keçirilib. Müsabiqədə iştirak edən məktəblər arasında Ağdaş rayonunun orta təhsil müəssisələri də yer alıb. Artıq 4 məktəb müsabiqənin qalibi seçilib. Müsabiqədə texnoloji bacarıqlar layihəsi ilə iştirak edən Ağdaş şəhər Maqsud Şeyxzadə adına texniki humanitar təbiət fənləri təmayüllü internat tipli gimnaziya qalib gələn məktəblərdən biridir. Layihənin rəhbəri Kəmalə Məcidovanın sözlərinə görə, gimnaziyada fəaliyyət göstərən texnoloji bacarıqlar otağı burada təhsil alan şagirdlərin sözgedən sahədə bilik və bacarıqlarına yiyələnməsində böyük rola malikdir. Şagirdlər dərziliyin müxtəlif sirlərinə yiyələnəcəklər, ilkin dərzilik peşəsini öyrənəcəklər, eyni zamanda oğlanlarımız ilkin dülgərlik, xarratlıq sənəti ilə tanış olacaqlar, həmin bacarıqlara yiyələnəcəklər. Və bizim otağımızda kiçik mətbəximiz var. Bu mətbəxdə bizim şagirdlər özləri dərs vəsaitində, dərslikdə verilmiş aşbazlıqla bağlı, mətbəxlə bağlı bütün prosesləri canlı şəkildə bu otaqda yerinə yetirəcəklər. Bizim məktəbimiz layihədə qalib olmuşdur. Burada texnoloji əl işləri adlı bir otaq vardır. Mən burada toxuculuq işləri ilə məşğul oluram. Mən buna çox sevinirəm ki, bu başqa məktəblərdə yoxdur. Yalnız bizim məktəbdə var. Yaxşı ki, mən bu məktəbdə təhsil alıram. Gimnaziyanın direktoru Şəhla Hacıbalayevanın sözlərinə görə, məktəb internat tipli olduğu üçün burada təhsil alan bu şagirdləri təhsillə yanaşı, eyni zamanda müxtəlif sahələrdən olan peşələrə də yiyələnirlər. Daha bir sevindirici hadisə isə bizim üçün təhsildə inkişafa innovasiyalar üzrə layihədə məktəbimizin qalib olmasıdır. Rayon üzrə 4 məktəb bu qaliblər sırasına düşüb və onlardan biri də bizik. Biz internat tipli bir məktəbik və uşaqlarımız yüksək təhsil almaqla yanaşı belə layihələrdə iştirak edib, qalib gələrək belə bir şəraitə yiyələnməsi bizim üçün çox sevindirici bir haldır. Elm öyrənmək, eyni zamanda müasir zəmanəmiz üçün lazım olan biliklərə yiyələnmək, bacarıqlara yiyələnmək hər birimizin arzusudur. 6-cı grant müsabiqəsində Ağdaş rayon Qəsilkənd Ramiz Hacıyev adına tam orta məktəbinin ingilis dili müəllimi Lalə Əfəndizadənin Danışan Kitablar adlı layihəsi də qalib layihələr sırasında olub. Bunlar içərisində Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyinin Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 6-cı grant müsabiqəsi oldu. Bu müsabiqə üzrə mənim Danışan Kitablar adlı layihəm fərdi kateqoriya üzrə qalib layihələr siyahısında oldu. Bu layihəyə əsasən artıq məktəbimizdə müasir resurslara, müasir tələblərə cavab verən ingilis dili kabineti yarada bildik. Bu ingilis dili kabinetində xüsusilə də yeni kitablar əldə etdik. Burada həm ingiliscə, həm azərbaycanca kitabların qarşılıqlı tərcüməsi var idi. Artıq 2 aydan artıqdır ki, layihənin icrasına başlanılıb. Bu müddət ərzində kabinet üçün lazım olan avadanlıqlar alınıb, kabinet yaradılıb. Mən Xəlilova İsmailə 9-cu sinifdə oxuyuram. Bizim məktəb təmirsiz və köhnədir. Lakin burada biz müxtəlif nailiyyətlər əldə etmişik. Buna görə ingilis dil müəllimimiz Lalə müəllimə təşəkkür edirik. O bizim məktəbdə ingilis dil kabineti yaratmışdır. Bu ingilis dil kabinetində müxtəlif ləvazimatlar mövcuddur. Bizə müxtəlif sayda kitab, hər həftə müxtəlif sayda kitablar paylayırdı. Bu kitablardan çoxlu sayda məlumatlar əldə etmişik. Biz də layihə rəhbərini qazandığı uğurlara görə təbrik edir və gələcək işlərində uğurlar arzu edirik. Rəşid Rəsul, Kəmalə Təyyarqızı, Aysiman Səlimov, Səs TV, Ağdaş.